Nərimanov rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməkdaşları narkotiklərin qanunsuz dövriyyəsinə qarşı daha bir uğurlu əməliyyat tədbiri həyata keçirib. Belə ki, daxil olmuş məlumat əsasında həyata keçirilən əməliyyat zamanı narkotik vasitələrin alışı və satışı ilə məşğul olmaqda şübhəli bilinən vətəndaş Tural Məcidov saxlanılıb. Şəxsi axtarış aparılan zaman ondan ümumi çəkisi 3 kilogram 835 gram olan narkotik vasitə heroin aşkar edilib. Araşdırma zamanı müəyyən olunub ki, Tural Məcidov şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələrdə əlaqə yaradaraq narkotik vasitələrin Bakı şəhərinə gətirilməsinə köməkliyi edib. Saxlanılan şəxs həmin xarici ölkə vətəndaşının tapşırığı ilə narkotik maddələri paytaxtın müxtəlif yerlərinə qoymaqla ayrı-ayrı şəxslərə çatdırılmasını təşkil etməli imiş. İnstagram vasitəsilə tanış oldum, yazışırdıq. Yəni bir neçə dəfə təklif eləmişdi belə bir şey. Ayın hadisə günü mən yığdı ki, filan yerə əmanət qoymuşam, get götür. Mal qoymuşam da yəni. Get götür, mən sənə yer deyəcəm, qoyarsan ora şəkillərini atıb çəkərsən mən. Mən də getdim, götürdüm, elə 10 metr, 20 metr aralanmışdım ki, Nərimanov rayon polis əməkdaşları məni yaxaladı. Mən bilirdim ki, onun içindəki, yəni narkotik vasitədir. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində Nərimanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb.